Blausi, yer üzündəki cənnət deyə bilərəm bura. Ağaclar yüngül küləklə rəqs edir, sanki təbiət nəfəs alır. Hər bir yarpaq titrəyə-titrəyə həyatın melodiyasına qoşulur. Quşlar isə hər budaqdan səslənir. Elə bil insana nəsə demək istəyirlər. Bəlkə də xatırlatmaq istəyirlər kim olduğumuzu, haradan gəldiyimizi, içimizdə nə qədər unudulmuş sükut daşıdığımızı. Su isə sakitliyə bürünüb. O qədər durudur ki, sanki zaman da orada dayanıb. Baxırsan və dərk edirsən ki, bəzən ən böyük səs elə səssizlikdir. Blausi səni dinləməyə məcbur etmir. Sadəcə varlığı ilə sənə toxunur. Daxilində bir şey dəyişir. Bura bir göl deyil yalnız, bura ruhun dincəldiyi yerdir. Səssizliyin səni danışdırdığı, təbiətin səni qucaqladığı, zamanın isə əhəmiyyətini itirdiyi bir məkandır. Hər daşın altında bir sir yatır, hər budaqda bir hekayə var. Blausini seyr edərkən anlayırsan ki, gözəllik bəzən izah istəmir. Sadəcə baxır, susur və səni özü ilə aparır. Bura sənin səfərin deyil, bu sənin içindəki səssiz dünyaya qayıdışındır.